Bir məktub yazdım bəyaz gecələrin ovqatında. Bəzən xəyallarla, bəzən gerçəklər cümlələri ilə. Bir məktub yazdım naməlum ünvana. Ümidlərlə ki, yetişər öz qismət payına, kitab olar aşiqlər dastanına. Ehtimal edərkən ki, ötsə də bu yollar səhralarla, quraqlıqlarla qovuşacaq könül telləri ilə. Harada ki, tərənnüm etsə də qəm, kədər bu cümlələr öz qara bəxt taleyi yazıları ilə. Bir məktub yazdım yol vermədən vicdanım yalanlara. Sözlərim qələmim oldu, hakimim Tanrım. Nə qədər ki gəlir gedir nəfəsim, gözlərimin həsrətisən sən mənim. Hər gələn baharla qərib diyarlarda gələn təravətimsən mənim. Qərib diyarlarda gələn təravətimsən sən mənim.